Mən ismim Sherzod Matrasulov, Sherpro Cinema studiyasının rahbari və asosçısıman. Lekin asosiy narsa mənə ən yordam bərgənəm, mənə güclü tarafım həm, mənimçə şu montajını yaxşı bilgənimdə dəb oylayman. Bəm olal bizə dünya bazarına girib biləmiz. Mən özü aslı video montajdan çıxqanmam. Şu video montajını örgənəm, video bilən, ki operatorlıqa ötkənmə. Video montajörünü asosiy bilər digən nərsəsi bu, operatorunun kəmçilikini yaşırışı gərəkdir. Hələ bir günəcə maaşı səl xalaq bərədi, ləkin qorqışlılarsanız. Zor kariyerə qılolum imən deyən fikirə barq qaladı, bu cüdəyəm nəqdurdu nərsə. Hər bir videonu görsəm, abizətini kəmçilik tapıladı bundan. 15 illik təcrübə egəmən şu video production sahasında asosiy fəaliyyətimiz xalqımızın yaxşı güllərinə xizmət qılış, bundan təşqəri tədbirkarlarını, bizneslərini rövajlandırış, video produkla bilən təmirləb bərəmiz. Hər xil məlumat bəri üçün reklamala, video roliklə, şimdi reklamala video sahası bilən şullanamız. Bizənə sahamızda əsasən video montajörlə, operatorla, fotoğrafla, vizual effekt bilən şullandıgən yigitlə, motion dizaynerlar, grafik dizaynerlar, bundan təşqəri zub boyca sound montajörləri bularam çoğurlanmışadır. İndi, ləkin, hər kimdə bir özünə qısqa-qısqa qıladigən işi var. Şu kəsblə əsasən bizəni fəaliyyətdə rol oynaydı. Bu kəsb bir-biri bilən çəmbərçəs bağlıq desəkən boladı. Məsələn, əgər bizə bir video production təyərləşimiz üçün, bunun içində şu aytibotkən, yukarıda aytibotkən kəsbimdəki həmmə diyərli istirak edədi. Operator siyomkəsini qılıq gələdi. Bundan keyin bizə onu montaj qılamız. Montajörlə montajını qıladı. Bundan keyin əgər şu montaja effekt qoyuladı onu bosa, ya kolor bilən şovlanıladı onu bosa, onu addini başqa kəsb egəsi qıladı. Onu əgər bitkəndən keyin, görgənimizdən keyin, əgər effekt bərlədi onun cayları, titr qoyuladı onu, tekst qoyuladı onun cayları bosa, vizual effekt bilən şovlanıladı adam, bu addini bu iş üçün cavab bərədi onu boladı. Ən axırında bu nərsə bitkənindən keyin, axırında dublaj boladı. Hər bir nərsəni şuna maslaq dublaj qılınadı, avaz düşürülədi onu bosa, avaz düşürülədi, əgər avaz düşürülmədi onu bosa, effektləri bosa, hər bir yazılğan nərsəgə, hər bir effekt üçün teynə özünə gərəkli boğan effektləri qoyub çıxılınadı. Bula bir-biri bilən çəmbərçəs bağlıq, bir-birinə gərəkli kəsblə. Ki, axırından bitkəndən ki, grafik dizaynerlə onu upload kəsi, svetləri, ictimai tarmaqlada qanday geçişi, bu əcaib kəsb, həmmə bir-biri bilən bağlıq boğan kəs, əgər bu nərsəni mükəmməl örgənlədi onu bosa, Hazır ki zamanda en dalaş bulup durduğun kəsblərdən birisi de korkmasına açsam buladı. Bu kəsb mənfaat edim ki, bu iki tərəfləmə görüşümüz mümkün. Bunu birincisi tədbirkarlar tamamından, ikincisi şu video montajör tamamından, ya ki şu video production sahasındaki bir vəkil tamamından görüşümüz mümkün. Hazır ki zaman, rövajlanıb bayatırgan zamanda hazır tədbirkarlar üçün en əsasi gərək boğan iş bu, hazır bizəni işimiz. Video bilən hər bir məhsulatını çıraylatıb görsətiş, hər bir məhsulatını videoya surət alıb, bunu çıraylatıb görsətib, bu biznes upakovkəsindən həm girib getədi. Şu nərsə əgər tədbirkarlarda hazır bulmasa, rəqabətçilər, ya ki, başqa tədbirkarlar bu bazarını alıb qoyuşu mümkün. Çünki hazır yenə gördüqümüz həm bir də bu videolar rövajlanıyadır. Bu, tədbirkarlara mənfaətli boladı. İkinci tamamı şu tədbirkarlara mənfaətli boluşu üçün, bəndəki tədbirkarlara mənfaətli boldu dəlik. İndi ikinci tamamı bu video montajör, ya ki, şu video production bilən şoğullanadın, Promotion kampaniyalara bu faydalı boladı. Çünki şu bilən daramat tapışadı, şu bilən hazır köçədə bazar boş, əgər bu sahanı mükəmməl örgənib alıb, gərəkli, çıraylı kadrlarını montaj etib, tədbirkarlara faydası deyədə onu bosa, şunun arkasından montajörlə mənfəət tapadı və əcaib daramat işləbasa boladı. Gələcəkdə qorxmasından işanış mümkün bu sahaqa. İnə mən özüm 15 ildən bəri şu fəaliyyətdə mən, mənəm şu sahanı özüm yaxşı görəmən, mənəm biləmən gələcəki əcaib bu sahanı. Hazırın özündə bizə Xorazm, ya ki, Özbekistan bilən işlət durğan bosaq, az qına vaxt ötüb, bəm olal bizə dünya bazarına girib biləmiz. Çünki bu nərsə internet, ictimai tarmaqlar rövajlanıb barətir, internetlər rövajlanıb barətir, bəm olal bizə freelance babam çet ellə bilən işləşimiz mümkün boladı. Onu gələcəki cüdəyəm əcaib. Şüçün, mənim üçün örgəniş gərək, canlı duruş gərək. İn əsası inərsə, aytib ötkənim, bu sahanı mütəxəssisi buluş. Mütəxəssis. Əgər mütəxəssis buladı onu bulsanız, siz heç qanlıyın, heç nərsədən qiynalmışsınız, heç muamma bulmayıdır.
Doğru, hazırca montajlar aralaşaman, az bosam aralaşaman. Çünkü ben aytib o'tganimni 15 yıl oldu sohada men deganim sababi, men şu o'zim yaxshi ko'radigan, o'zim yaxshi ko'rib shug'ullanadigan ishim bu. Boshqa faoliyatlar bilan ham shug'ullanamiz, lekin eng asosiy men o'zim yaxshi ko'rib qiladigan ishim şu aynan şu video montaj yoki shu video production sohasi. Men o'zi birinchi video montajdan chiqqanman. Shu video montaj ishlash, video montajni o'rganib, bundan keyin operatorchilikka o'tganman. Bundan keyin rejissyorlikka o'tib, umumiy katta-katta proyektlar olib, asta-sekin bilan shuni bo'lgan. Lekin asosiy narsa menga eng yordam berganim, meni güçlü tarafım ham, menimcha shu montajni yaxshi bilganimda deb o'ylayman. Chunki montajyor montajni doğru bilsa, montajni aniq montajni nishab ishlash kerakliklarini bilsa, operatorning kamchiliklarini biladi. Operator bo'lib turgan vaqtda montajni tasavvur qiladi, shu bilan birgalikda o'zina kerak kadrlarni olib biladi operator. Agar montajyor bo'lib operator bo'lsa, bu plus bo'ladi, zo'r bo'ladi, effektivni bo'ladi. Ham qiynalmaydi, ko'p kadr almaydi, chunki biladi montajda nera qo'yish kerak, nedan olish kerak. Bu juda ham oson bo'ladi va ishlashdagi samara sifatdan bu dum ta'sir etadi. Men shuni o'ylayman, hozircha o'ylab ko'raman, shuni mana shu menimcha güçlü tarafım bo'lsa kerak deb o'ylayman. Birinchi navbatda video montajyor bir narsani bilib olishi kerak. Video montajyorni asosiy biladigan narsasi bu operatorning kamchiligini yashirishi kerak video montajyor. Agar unga doğrudan doğru tayyor video produktlarni ekib berilsa, montaj atish ansant oddiy montajyor ham qila olishi mumkin. Video montajyor shudan bir ijodiy bir narsa yaratishi kerak. O'zi bir kreativni yondashib, bir ajoyib bir ijod asarini yaratishi kerak bo'ladi. Ko'p yillarda eshitib qolaman, operator yaxshi tushirmayapti yoki bo'lmasa operatorlarning kamchiliklarini aytadilar. Bu noto'g'ri narsa. Nechki operator bo'lishidan qat'iy nazar, agar syomka agar yaxshi bo'lmagan bo'lsa, montajyor shuni agar shuning syomka tarzidan bir chiroylatib chiqarib beradigan bo'lsa, undan haqiqiy montajyor bo'ladi. Montajyorlarga tavsiyam birinchi navbatda shu operatorlarning xatolarini yashirisha va ijodiy yondashishga harakat qilishlari kerak. Minus tomonlari kamroq, lekin bor. Birinchi minus tomoni bu ozgina rejim o'zgarishi mumkin. Ko'p odam kechasi bilan ishlab, ijod atasi keladi. Shu tarafi men ham xuddi shu narsadan qiynalganman, rejimimni hali bugunacha mana shu sal xalaqit beradi, lekin qo'rqinchli narsa emas. Sal o'sha rejim o'zgarishi mumkin, agar tartibli bo'lsa, uni ham to'g'rilasa bo'ladi. Bundan tashqari o'tirib ishlanadi bu soha. Kursida o'tirib ishlanganda ozgina sog'liqqa zarar bo'lishi mumkin, deyarli kam. Shu taraflar ham minus bo'lishi mumkin. Endi ko'p odam montajda o'tirsam dedi, o'tirib qolaman, ko'chaga chiqmayman, boshqa deyan shu taraflardan minus deb aytadilar. Endi deyarli bir kichkina narsalar desak ham bo'ladi. Endi o'zi minus narsa, hamma narsada minus bor, to'g'risi. Shu minus emas, plusni ko'rishga harakat etishimiz kerak o'zi aslında. Bolada, normal yo'ldan shu. Sal chaynaldim, normal. To'g'ri slaymdim uni. Kasib. Bu kasbga yoshlarning qiziqishi yaxshilanayotir. Gundan-guna yaxshilanayotir desak bo'ladi. Bundan oldin sal qiziqish yo'qroq edi, chunki bir nechikdir bir o'zlarini bir bu kasbni bir yaxshi deb o'ylamasadilar. Endi lekin hozir gundan-guna talab yaxshilashib boryapti. Chunki aytganimiz zamon rivojlanib boryapti, ijtimoiy tarmoqlar rivojlanib boryapti, bundan tashqari tadbirkorlar rivojlanib boryapti. Shuni hisobini bu narsani qiziqish yoshlarimizda ko'payapti. Chunki bizlarga keladigan shogird bo'lib kelamiz deb so'raydiganlarning talabi yaxshi. Talab qilinadigan narsa shu sohada ertang kelajagini ko'rish. Shu sohada men mukammal montajyor bo'laman deb shunday bir qat'iyat bilan yondashadigan bo'lsa, montajyor zo'r natijalarga erishib biladi. Agar men vaqtincha bir o'rganaman, vaqtincha bir ozgina bir ishda bir ishlab, bir boshqadan bir zo'r ish topinchaman deb ishlaydigan bo'lsa, bunda foydasi bo'lmaydi. Talab qilinadigan narsa birinchi navbatda shu. Undan keyin texnikki, kompyuterni tushunishi, programmalarni bilishi o'rganishi mumkin, lekin baribir kompyuterni boshlang'ich bilimini bilsa, unda osonroq bo'ladi o'rganish. Undan keyin programmalar bor, video montaj programmalari bor, shularni sekin o'rganaversa bo'laveradi. Bu sohani o'rganish uchun variantlar ko'p. Internetdan ham o'rganish mumkin, YouTube'da ham kurslari bor, har xil platformalar chiqib ketgan hozir video montaj bo'yicha. Ulardan ham o'rgansa bo'ladi, lekin men tavsiya qilgan bo'lar edim, bu sohani internetda o'rganiladigan bo'lsa, ko'p vaqt ketib qolishi mumkin. Agar ustoz tutib o'rganiladigan bo'lsa, tezroq va bir tushunarliroq bo'ladi. Endi men ham oldinlari ko'p internetdan ham qilar edim, lekin juda ham ko'p vaqt ichida o'rganardim. Agar men tavsiya qilgan bo'lardim, ustoz yoki shogirdga tushibmi yoki bir kurslarni borib shunday qatnashibmi, agar shunday holatda bo'ladigan bo'lsa, oson bo'ladi va tez bo'ladi. Inaz datada video montaj kurslari bor. Shu yerdan ko'p bolalar keladi, biz bilan ishlashadi, ish beramiz.
shuning orqasidan hani bolalar kelib turibdi, ular o'zi o'rganadi, pandemiya dedik-ku, shu narsani o'rganib oladilar, biz ham o'zlarimizni qalbimizga tushib ishlab ketishlar oson bo'ladi. Montaj sohasida eng ko'p uchraydigan muammolardan birisi depoda aytib o'tgan kadrlarimni tushunmaslikdan, montajyorlar operatorlarning xatosini topavarishi, bundan tashqari texnik muammolar aytadigan bo'lsam dum ko'p, programmadagi muammolar, coloringdagi muammolar. Asosiysi bize muammolarni ichinda bo'lishimiz kerak, shu muammoni yechish bilan shug'ullanishimiz kerak. Bu qiyin bo'lmaydi, texnik taraflama. Bundan tashqari yana bir muammo klientlar bilan bo'lishi mumkin. Mujozlar berini gap topadi, yo berini siz o'ylagan narsangizni berini o'zgartirib bering, yo bo'lmasam berini o'g'irlab bering. Shunga o'xshagan holatlar bo'lishi mumkin. Shunda muammolar bo'lishi mumkin. Boshqa menimcha buning deyarli bir qiyin muammo yo'q. O'zi bu soha aytib o'tdim, talab ko'p. Yutqazadigan narsamizni aytadigan bo'lsak, bizda kadr yetishmovchiligidan yutqazamiz. Bundan tashqari bizdagi eng zo'r kadrlar ham, agar zo'r kadr bo'lsa, shu Toshkentga yetib qolib turibdi. Aşı muamma oturdu. Eğer ben özüm hem şu sahan boyunca Taşkent'te köp işleyen ben. Ben sizlere bir nasıl anlatayım mı? Ben pus şimdi Taşkent'te barsam ama azı darama tap bilemem. Şimdi barsam operatörüm, montajörüm, şimdi işe girip getip ben 500 dolar kəminde aylık alıp bile işlep bilemem Taşkent'te. Taşkent'te bizden üstün tarafı, bu da bizlere nispeten talep dım ki. Bulada her xil yönelişle, ictimai tarmaqla, televiziyayla, YouTube kanalları dum köpək getirken. Bulada şu tələb güçlü. Bize de şu bazar boş. Bize de şu bazar boş. Bize de tələb yetişmiydi. Başta aytib ötkənimnin ballanı bu sahaya kızıqışı başqaçadan azgına işləb durub, keyinçəlik başqa işlətəmən degen mənada işləşədi. Şu tərəfləmə muamma boşu mümkün. Lekin sifət tərəfləmə, əgər sifət ola bilən bizə sifətimiz niçik idi onu bolsaq, bizə də şunun montajyorlar var, gərək bolsa Taşkentdən yaxşı işləyən montajyorlarım var. Gərək bolsa şu Xorazmdakı montajyorların ənçəsi şu Taşkentdə yürgən ballarım var. Sifət tərəfləmə tələbə cavab verişimiz mümkün, Taşkentdən zor atmam. Bizən əsasi kadrlarımız birinci növbətdə halallıq, ikinci növbətdə mücaz diqqət mərkəzində degen kadriyatımız var. Keyingi kadriyatımız yengiliklere açıklık. Yani bu degeni ne o yengilik olsa derru kabul kılıp şu taraflama yürüş. Keyin bundan taşkarı usulçellik degen kadriyatımız var. Her bir işte her sefer malum bir derecede usup varış. Asasilerini ayıp ettim. Bize birinci nöbette şu video montajörlerini kadramız. Hem işe şu bize de video montajörler için vakant açık. Hazır bir yengi proyekt etkenimiz. SharePro Freelance'da atadık bunu, SharePro Freelance'da atadık, yenge layıha ettik. Bir de bütün köçede işlep oturgan video montajörlerinin hemmesini yığınlap, özlerimizin kadriyatlarımızını düşündürüp ve özlerimizin standartlarımızını toşni bilgiləb, ne o işləşimiz gerekliyken anıq ruhatını kılıp koyupmuz. Eğer bizlere təyyar video montajör gelse, bize köçedeki freelance ballara iş verişimiz mümkün boladı. Doğrudan doğru hiç kendinin hareketsiz oyunda oturup işlep otura verir. Esasisi hazır bizlere şu montajörle gerek. Şu uyunda kompüter bulsam boladı. Xolasa bir yerə işləşim mümkün. Kompüterəm şərait qılıb bəramız. Ya ki bulmasam uylarində işidim ballara şərait tam qılıb bəramız. Gərək bolsa kompüterəm bərişimiz mümkün. Hazırsa indi kompüterini hələ nətmədik, lakin bir yerə gəlib işləşlər mümkün. Bundan taşqarı özlərimizni, metodikalarımızni, özlərimizni faydalanadığı həmə instrumentimizi bəramız amanat tarzında. Vulaşıb bizəni metodikamızda platforma tayyorladık. Şu platforma arkalı işli verədilər montajörlər. Birinci tələbimiz şu montajörlərə. Bundan keyin operatorlara, dizaynerlara, keyin əgər motion grafika bilan şuğullanadığım ballar bolsa, bunlar ham tələbimiz var. Əsasilərindən aytdığım şu montajörlər. Şu hazır yeni layihamız var. Əgər tayyar montajörlər bolsa, bizə də pulam, işəm tayyar bərəmiz. Gələcəkdə rejalarımız köp, mən aytib ötkənim şu sahanı yaxşı görəmiz, şu sahanı rivajlandırıb, keyingi etaplarını, hazır tədbirkarlarımız bilən doğrudan doğru işləş, marketingi, kampaniya qılış, katta media mərkəz qılış rejalarımız var gələcəkdə. Hazır şun üçün, yine hazır doğrudan doğru birinci nəmini aytib ötdüm, bu freelance-la bu üçə iş, bu Xorazmdakı birinci freelance-la bu üçə proyekt etkənimiz, platformamız var, iş bilən təminliyimiz, əgər şunun bir maqsatam etkənimiz, imkaniyyəti yox ballaram, şərait etib bərib, şulanı iş bilən təminləşdən özlərimizə maqsat qılğanımız, bundan keyin kətdə-kətdə tədbirkarlar bilən, Özbekistan müqyasında
dünya miqyosida ishlash rejalarimiz bor. Endi hozir aytib o'tganimning nafaqat Xorazm, Toshkent, butun dunyo bo'yicha freelance bo'lib ishlasha imkoniyatimiz bor. Shuning uchun bizlarga eng muhimi shu kadrlar kerak bo'ladi. Endi men yoshlarimizga bir narsani tavsiya qilgan bo'lar edim. Birinchi navbatda har bir ishda niyat tayladi, bir niyatni to'g'ri qilib olishimiz kerak. Birinchi navbatda, chunki agar biza niyatimizni to'g'rilab oladigan bo'lsak, bizani erishadigan natijamiz shunga yarasha bo'ladi. Agar biza boya aytib o'tganimning ay bir yerdan ish topinchaman, ishlab turaman, ay bir o'rganing bir gap bo'lar deb emas, haqiqiy niyatni to'g'rilab, aniq maqsad bilan shu ishga yondashib ishlaydigan bo'lsak, biz albatta natijaga erishamiz. Xo'p, niyatni qildik. Niyatni qilgandan keyin birinchi navbatda yoshlarimizga tavsiya qilaman, ustoz tutish kerak. Ustoz tutib shu sohani o'rganish kerak. Ya'ni o'rganadigan sharoit ko'p. Hozir yoshlarimizda sharoit ko'p. Shu narsani o'rganib, agar mukammal shu niyatni to'g'rilab o'rganiladigan bo'lsa, aytib o'tganimizdek talab ham ko'p, hech qanday muammo yo'q. Yoshlarimizdan bir narsa so'raladi, faqat shu niyatni to'g'rilab qat'iyat bilan shu ishga yondashib, agar mas'uliyat bilan ishlanadigan bo'lsa, iloji boricha mujozini ham, o'rganib turgan yerini ham, ularni kutganidan ko'proq narsa berishga harakat etsa, albatta zo'r natijalarga erishadi. Men shuni tilakdoshiman yoshlarimizga, shu mahkam turib qat'iyat bilan niyatni to'g'rilab ishga tushib ketsalar, albatta natijaga erishadilar. Assalomu alaykum, rahmat, salomat bo'linglar.